müəllim, biz doğulandan ölürük. Doğulandan ölməyə başlayırıq demək olar. Salam Sarvanın bir məşhur şeirindən var ki, necə yaşayırsan, necə ölürsən. Çünki elə yaşamaq hər andan da ölümə doğru getməkdir. Bu sizi niyə maraqlandırır ki? Hər canlı ölümü dadacaqdır. Hər şey haqqında danışacağıq biz. Demək, biz gəncləşmirik də. Yəni biz elə yaşamaq deyil də, bu yaşlanmaqdır. Doğulandan yaşlanırıq. Ölüm yaxşı bir qırmancdır da. Varlığın yaratdığı, Allahın yaratdığı və qırmanc. O qırmanc bizi tələsdirir ki, sənin burada vaxtın azdır. Bax ki, məsələn, adamlar qocalırlar, bax ki, adamlar ölürlər. Axtar ki, bura niyə gəlmirsən? Onun səbəbini axtar. Ölüm olmasaydı, adamlar ölərdilər. Ölüm insanlığı ölməyə qoymur, belə paradoksal səslənsə də. Ölüm var deyə insanlar, bəziləri, hamısı yox, həqiqət axtarırlar. Ölüm var deyə həqiqət axtarırlar, yoxsa daha düzgün yaşamağa çalışırlar? Həqiqətdə düzgün yaşamaq da var. Amma bununla ifadə oluna bilməz həqiqət. Həqiqət əbədi həyat deməkdir. Məsələn, insan ölümü dərk elədiyi üçün əbədiyyət axtarmaq zorundadır ki, ölümsüzlüyü tapın. Ona görə insanlar, axtaranlar həqiqəti ölümsüzlük kimi axtarırlar. Bir də başa düşürlər ki, Allah deyir ki, bunu daha dərindən dərk eləmək üçün əxlaqdan keçməlisən. Bu məcburiyyətdir. Məsələn, məktəbdə elm öyrənmək üçün əxlaqlı olmaq zorunda deyilsən. Yaddaşı işləyirsən, mətnlər əzbərləyirsən. Amma şərqdə həqiqəti dərk eləmək üçün deyir ki, sən düzgün və dürüst həyat tərzindən keçməlisən. Sənin qəlbin düz atmasa, o böyük həqiqəti də qavramaq iqtidarında olmayacaq. Şərq fəlsəfəsi dinlə sıx bağlıdır. Bəli, ruhla, dinlə, əbədiyyətlə. Qərb fəlsəfəsini biz elə deyə bilmərik, o daha çox beyindir. Əqliyyətçilikdir. Məsəl üçün, baxır gör ki, bax bu rəfləri düz vurmayıblar. Orada məsəl üçün 1-2 santimetr qaldırsa daha optimal olar. Qərb ağlı bununla işləyir. Şərq ağlı isə burada ilahi bir gözəllik görür. Şərq ağlı biraz sanki bəsit gəlir, amma uşağın, körpənin ağlına bənzəyir. O heyrət edir buna bax, rənginə bax, formasına bax. Deyə bilərik ki, şərq fəlsəfəsi fəlsəfənin körpəliyidir, uşaqlığıdır. Böyük vaxtı artıq başa dolmuş dövr qərb fəlsəfəsi. Elə bir düşüncə qərblərdə var. Şərq fəlsəfəsi fəlsəfənin ilkinliyidir və ilkinliyə çatan sonsuzluğa çatmış olur. Ortadakılar hamısı boşluqdur. Qərb də kamillik dövrüdür. Qərb kamillik zat dövrü, biveclik dövrüdür. Tamamən biveclik. Şərq adamı olduğunuz üçün bunu deyə bilərsiniz. Təbii, amma məsələn, böyük söhbətlər var da, qərb fəlsəfəsi səadət axtarmır. Qərb fəlsəfəsi komfort axtarır. Komfort səadət deyil. Yox, komfort ancaq balaca adamların səadətidir. Böyük adamların səadəti həqiqətdir. Mütləq həqiqət varmı? Əlbəttə ki. Ümumiyyətlə, mütləq nəsə var? Mütləq olmasa bu varlığın, bu həngamənin səbəbi, onun bir mənası olardımı? Məna axtarışı özü deyir ki, həqiqət varsa, olacaqsa o mütləq olmalıdır. Nisbi həqiqət əsasında bu boyda həngamə qurulmaz. O həqiqət var, o mütləqdir və müqəddəsdir. Ona toxunan adamlar sivilizasiya yaradırlar, bilirsinizmi? Məsələn, bu sivilizasiyada bir neçə tarix hesabı var da. İsa'nın doğuluşundan başlayan tarix var. Bir də Məhəmmədin hicrətindən başlayan tarix var. Başqa tarixlər də var. Və mən bu məsələni öyrənmişəm. Əgər hansısa bir insan elə bir ömür sürərsə ki və həqiqəti elə bir səmimiyyətlə axtararsa ki,
gedib o mütləq, müqəddəs həqiqətlə təmas eləsin, o adamda bir xarizma, bir gözəllik, bir dərinlik yaranır ki, ətrafında həmin adam mədəniyyət və sivilizasiya fırtınası qoparır. Bütün tarix bu adamın ətrafında fırlanmağa başlayır. Sivilizasiyalar belə yarandılar. Bir insanın mağaraya gedib həqiqəti dərk etməsi ilə. Sivilizasiyalar laboratoriyada yaranmadı. Laboratoriyada bu lampalar yaranır, maşınlar yaranır. Belə orta şeylər yaranır. Çox böyük şeylər laboratoriyalarda yaranmır. Çox böyük şeylər həqiqətlə təmasdan yaranır. Məsələn, bax biz Nizamini neçə əsrdir? Siz həqiqət nəyə deyirsiniz? Həqiqət nəyə deyirəm? Həqiqəti birbaşa nişan vermək olmur. Amma onun etkiləri görünür. Həqiqət o şeydir ki, ondan bütün dünya yaranıb. Siz, biz, bütün hər şey. Biz bunları görürük. Həqiqəti görənmirik. Bu Allahın başqa adıdır. Nəyin? Allahın başqa adıdır. Təbii. Allah da elə həqiqət adına qoyulub ki, səbəbdir hər şeyə. Və o səbəbə təmas eləmək istəyirik. Meyvələrin ən yaxşı, dadlı yeri öz əyində olur. Budda deyir ki, mənim sevdiyim müdrikdir. Deyir ki, 3 şeyi uzun müddət gizlətmək mümkün deyil. Bir günəşi, bir ayı, bir də həqiqəti. İnsanlardan kimsə həqiqətlə təması yaranırsa, başqalar, bundan bütün dünya xəbər tutur. Kobud adamlar ancaq kobud dünyanı görürlər, kobud dəlili görürlər. Kobud adama həqiqəti başa salmaq üçün Çin müdrikləri bəzən kuzəni tələbənin başında qırırdılar. Amma çox incə rəftarıdır o. Yəni çünki o incə həqiqətləri başa salmaq üçün. Bəli. Amma incə insanlar başa düşürlər ki, hər şey rəmzdir. Böyükdə nə varsa, balacada da o var. Bu söz qədim Misirdə yazılmışdı. Ölülər kitabında. Və dünya hər şey bir rəmzdir. Ölümün, fiziki ölümün özü də rəmzdir. Hətta fiziki ölümün özü də bir ayətdir oxuya bilən adamlar üçün. Həqiqi ölüm mənəvi ölümdür. O boş şeydir. Ölmək olar. Mənən ölmək daha dəhşətdir. Həqiqət haqqında bir rəvayəti siz yəqin ki bilirsiniz. Bu şərq rəvayətidir. Deyirlər ki, bir insan həqiqəti axtarır. Kənd, meşə, dağ axtarır. Həqiqət qışqıra gəzir. Bu rəvayəti mənə Allah rəhmət eləsin, Vaqif İbrahimoğlu danışmışdı. Ona əslində filosof deyə bilərik. Müdrik adam oldu. Və axtarır. Deyirlər oradadır, gedir, axtarır, buradadır, gedir, axtarır. Axırda deyirlər ki, bu dağı aşsan, dağın arxasındadır. Gedir ora bir gün yox, 5 gün yox, 10 gün yox, bir müddətdən sonra gəlir. Cavan oğlan artıq yaşlanıb. Bu çox uzun müddət olmur. 1 ay, 2 aydan sonra məsəl üçün qayıdıb. Yaşlanıb, əldən düşüb, saç ağarıb, üz qırışıb, dişlər tökülüb, gözlərində vahimə. Deyirlər ki, nə oldu, nə gördün orada? Deyir, mən orada həqiqəti gördüm. Yanlış pritçədir. Bunlar hamısı uydurma şeylərdir də. Biz bilirik ki, hansısa düz. Onu ancaq müdriklər test edir. Düzgünlük faizi orada çox nisbidir. Azdır. Həqiqəti bilməyən adamlar yalnız fantaziyalara və illüziyalara arxalanırlar. Bəlkə həqiqəti bilənlər illüziyalara, fantaziyalara söykənir. Tamamən doğrudur. Məsələ burasındadır ki, həqiqət demokratik bir şey deyil. Məsələn, kobud sferada olan adam incə sferadakı adamı test eləyə bilməz. Amma incə sferada olan adam kobud adamı həmən test eləyir. Burada bir bərabərlik yoxdur. Heraklit deyirdi ki, mənim üçün bir nəfər arif adam 10.000 adi adamdan daha üstündür. Əgər bərabərlik qoysaq adamlar və olan hissiyatlar arasında, onda siz deyəndir. Biz ölümdən danışanda bir-iki sualım qalıb, ora qayıdaq. Buyurun. İnsan niyə ölümdən qorxur? Qaçılmazdır axı. Çünki insan ölümdən qorxmalıdır. Çünki ölümə qarşı qoya biləcək bir mətləbə çatmamısansa, qorxqina. Ölümə qarşı qoya biləcək bir mətləbə, məqama, həqiqətə çatırsansa, yalnız onda ürəyin
rahatlıq tapır. Nə qoymaq olar ölümə qarşı? Allah. Sonsuzluq, əbədiyyə. Vəsdə sən özündən imtina eləyib köçürsən ora. Damla okeana qarışır və deyir mən okeanam. Damla damlalığını tərk eləyir. Nəsimi də var deyə Ənəl-Haq deyirdi. Köçür ora. Yalnız o keçid gerçəkləşəndə özündən imtina. Bu qurban ayini var ha. O bir işarədir, bir ipucudur ki, bəlkə özündən keçəsən. Nə qədər ki, özündəsən, özündən keçirmirsən, o həqiqəti dərk eləyəmirsən və sakitlik də yoxdur sənin üçün. Biz sübuta yetirə bilmədiyimiz şeyləri necə özümüz üçün mütləq həqiqət kimi Bunlar qəbul edə sübuta bilərik? yetirilə bilən şeylərdir. Sadəcə olaraq yenə deyirəm, Xəyallar dünyası. məsələn, sübuta bax mən yetirilən. yaşlandıqca inanmazdım buna, amma belə bir TikTokda zətdə belə bir şeylər, videolar çıxır ki, məsələn, yaşını təyin elə qulağıma görə. Aha. Yaşlandıqca görürəm ki, bəzi səsləri sən demə doğrudan da eşitmirəm artıq. Hə. Gəncliyimdə onları eşidirdim. Hə. Məsəl üçün yaşlandıqca s hərfini eşitmək azalır. Bilmirəm, o vibrasiyalar dəyişir. Məsələn, mən gənc uşağa qulaq asdırdım, dedim, sən doğrudan eşidirsən bu nöqtədə, bu saniyədən başlayır, deyir, hə. Və müdriklərin hiss etdiyi bir başqadır da. Onların eşitdiyi bir başqa. Onlar ancaq Arifi anlayır. O bir adama onlar heç nə sübut eləmirlər və onların gördüyü realdır. Nə gözəl pozisiyadır. Mən heç nəyi sübut eləmirəm. Mənim dediyim mütləq həqiqətdir. İstəyirsiniz inanarsınız, istəməzsiniz. Mən bilirəm ki, həqiqətdir. Siz özünüz bilərsiniz. Bilirsiniz necədir? Başa düşdüm. Şeir yazmaq kimi bir Başa şeydir. düşdüm. Deyir ki, mən şeir yazmışam. Tamam. Və şeirin yazmağı, şeirin gözəlliyinin Tamam. düsturu yoxdur ki, deyəsən. Riyaziyyat dəqiqdir. Ona baxırsan düsturu var. Hə. Amma şeiriyyat elə bir şeydir ki, onu bilmirsən ki, yaxşıdır yoxsa yoxdur. Düsturu yoxdur axı. Onun Deyir ki, mən dahiyəm, məni başa düşmədiniz. Anladım, onun cavabı var. Aha. Onun cavabı var. Günəş şəkli günəş kimi effekt vermir. Günəşin yanında qoyursan bitkini, onda fotosintez gedir və o böyüməyə başlayır. Günəş şəkli isə 100 ildə baxsan, bitkilər böyümür. İndiki gənclərə baxırsan, əksəriyyəti antidepressant üzərində oturubdur. Çox geniş yayılmış hadisəymiş, mən bilmirəm. Sevinç tapa bilmirlər həyatda, enerji tapa bilmirlər. Həqiqət isə sənə elə bir enerji və sevinç verir ki, sən həyat eşqi ilə dolu olursan. İnsan kamillik dalca qaçır da həmişə. Hər dəfə kamillik mövzu olur, müdriklik mövzu olur. Ola bilmişikmi? Ayrı adamlar ola bilib də. Niyə cəmiyyət tam olaraq ola bilmir? Cəmiyyət olmalı da deyil. Niyə? Cəmiyyət bir laboratoriyadır. Orada müxtəlif səviyyəli ruhlar özlərinin həqiqət saydığı şeyin üzərində işləyirlər. Sizin ruhunuz nə isə həqiqət sayır. Məsələn, bizim fikirlərimiz arasındakı o fərqdən onu hiss edirəm də. Və siz həqiqət saydığınızın üzərinə ömür dizayn eləmişsiniz. Nəyi həqiqət sayırsınızsa, ona uyğun həyat tərzi qurursunuz, ona uyğun münasibətlər qurursunuz. Burada bir haşiyə çıxım ki, mən heç nəyi həqiqət saymıram. Çünki həqiqət həmişə nisbidir. Və bunun özü də bir həqiqətdir. Siz həqiqət nisbidir, mütləq həqiqət yoxdur, müqəddəs insan yoxdur. Bu fikrə taxılmısınız, bu fikri tədqiq eləyirsiniz ömrünüzün sonuna qədər. Və bu təcrübənin sonunda biləcəksiniz ki, bu doğru idi yoxsa yox. Siz buna ömür həsrləməsəz, dərk eləyə Etmirəm mən onu bilməyəcəksiniz. ömür. Mən o barədə heç düşünmürəm. Siz düşünsəz də, düşünməsəz də ömrünüzü nəyi həqiqət sayırsınızsa ona uyğun dizayn edirsiniz. Yəni, amma bilirəm ki, hamısı nisbidir. Hər şey dəyişir. Və bu sizin mütləq həqiqətinizdir bu Yəni, dəqiqə. o da nisbidir. Yəni, burada mübahisə bitmir. O da nisbidir. Onun nisbi olması da sizin üçün mütləq Bu həqiqətdir. sonsuz mübahisədir artıq. Bəli, siz bunun peşindəsiniz. Hər bir insan nəyinsə peşindədir. Ona görə cəmiyyətdəki insanlar da nəyi həqiqət sayırlarsa, məsələn, mənim ömrümdə belə olub. Mən məsəl üçün bir 7 il bir şeyi həqiqət saymışam, bir aspekti. Onu əkmişəm ömrümə, becərmişəm, çox səmimi şəkildə ona inanmışam. Və sonra gördüm ki, bu qədər də belə işləmir. Sonra ondan imtina eləyirəm. Safçürük eləməyin, yanlışı həqiqətdən safçürük eləməyin başqa yolu yoxdur yaşamaqdan başqa. Ona görə yer üzündəki insanlar müxtəlif illüziyaların tədqiqatçılarıdır.
onlara mane olmaq lazım deyil. Əgər xüsusi olaraq bir-birlərini qırıb dağıtmırlarsa. Müsahibənin əvvəllər ilk dəfədir sizinlə razıyam ki, canlı hər dəfə fikrini dəyişə bilər. Bəli. Yalnız ölülər fikrini dəyişmir. Bəli. İndi Orada onlar, sabitdir. bəli, onlar yaşayırlar, hərəkət edirlər. Ona görə elə adam var ki, oğurluqda həyatın mənasını görür. Fikirləşir ki, Allah yoxdur haşa və mənə gələcək nemətlər başqasının qapısına gedib. Mən gərək gedim ədaləti bərpa edeyim. O bunu həqiqət sayır. Yox, o onu fikirləşmir. Müşfiq müəllim sadəcə olaraq fikirləşir ki, gedim oğurlayım, nəsə bir günümü yola verim. Yəni ay həqiqət mənə gələn ona getdi. O fikirləşir o dərin ki, fikirlərə heç kim getmir. Amma o dərin olmayanda da belə bu davranışa onu vadar eləyən bir fikirdir ki, mən mağdur qalmışam, mən uduzmuşam, filan kəssə qazanıbdı. Bu doğru deyil. Necə qazanıb bilmirəm, amma mən ədalətsizliyi bərpa eləməliyəm. Ondan alıb özümə götürməliyəm. Mənim nəfsim istəyir bunu. Nəfs istəyir. Hə, və ədalətlə əlaqəsi yoxdur. O həqiqətdir. O bunu həqiqət sayır və buna ömür sərf edir, buna enerji sərf edir, həbsə düşür. O bundan ötürü əzab çəkəcək və çəkəcəyi əzablarla sonda başa düşəcək ki, bu doğru idi yoxsa yox. Əzabdan başqa insanın həqiqəti anlamaq yolu yoxdur. Yəni müdriklik, kamillik ayrı-ayrı insanlara aiddir. Bəli, cəmiyyət ömrü, yəni piramidanı təsəvvür edirsiniz. O qədim Misirlilər o piramidanı tikiblər. O piramida bir əbədi bir xatırlatmadır ki, onun başı çox balaca bir yerdir. Ətəyi geniş yerdir. Axmaqlar çox olarlar, kamillər az olarlar. Amma oradan görünür bütün mənzərə. İnsanlar yol gəlirlər kamilliyə doğru. Gəncliyimdə biraz ekzistensialistləri oxudum 20 yaşlarımda. Çox da belə ciddi oxudum. Sonra biraz Freudi, neo-Freudçiləri oxudum, onun tələbələrini falan. Mənə çox maraqlı gəldi. Amma bu gənclik eşqidir, Freud, Nietzsche, Kant, hamısı gənclik eşqidir. Keçdim elə ki, bizim sufilərə, Buddaya batdım orada. Dedim, bu buradakı dərinlik və buradakı səadət qoxusu qərbdə yoxdur. Səadət demişkən. Bəli. Nədir? Səadət. Səadət elə bir hala gəlməkdir ki, ölümü aşırsan, ölümün sərhədlərini aşırsan, ötəriliyin, keçiciliyin, qeyri-kamilliyin sərhədlərini aşırsan, bu da ruha müəssər ola bilən şeydir. Sənin ruhun əbədiyyətlə, sonsuzluqla, kamilliklə nəfəs alır, onu həqiqət sayır, ona uyğun münasibətlər və ona uyğun həyat dizayn eləməyə başlayır. Fəlsəfənin reallıqla heç bir, yəni toxunduğu yer yoxdur. Bu elə reallıqdır, amma siz baxırsınız reallıq nəyə deyirsiniz? Mən reallıq gündəlik həyatımıza deyirəm. Nietzsche'nin yazdığı fövqəladə insan vardı. Üstün insan deyir də. Varmı o? Nietzsche'nin yazdığı üstün insan əslində elə bir üstün insan deyil. Egoist, qan içən, axmaq bir insandır. Sadəcə olaraq Nietzsche biraz qayıtmaq istədi antik ideallarına. Böyle möhtəşəm, antik qəhrəmanı, məsəl üçün Axillesi deyər ki, bərpa eləməyə. Sonra bu faşizmə də keçdi də biraz bu fəlsəfə. Ki biz bu cılız insandan qurtulaq. Onun bu ehtirası doğru idi. Cılızlıqdan qurtulmaq lazımdır. Nietzsche qarışıq filosof idi. Onda bir şərq elementləri də var idi. Amma onun o üst insanı, özü də bunu belə Zərdüştün adı ilə də bağladı boş yerə. O heç mənə görə üst insan da deyil, fövqəli insan da deyil. O elə axmağın yekəsidir, egoistin yekəsidir. O bilmir üst insan nədir. Üst insanın kim olduğunu şərqlər bilir. Gerçəkdən üst insan Zərdüşt olmalıdır. Amma o Zərdüştü tanımır. O tanımırdı Zərdüştü. Onun üçün Zaraastr bir ad idi. Egzotik, şərqdən gəlmə bir ad. Məsələn, mən indi Konfutsin deyəndə bir çoxlar üçün yalnız adlı heç oxumayıblar da, tanımırlar da. Tanımırdı, o Zərdüştü də tanımırdı. Onda elə bir təcrübə yox idi. Yaxşı oğlan idi, istedadlı idi. Şeir yazmağı var idi, musiqini çox gözəl hiss edirdi. Amma yolu tapa bilmədi, dəli oldu, getdi axırda da. Adamlar oxumağı sevərlər, diplom üçün, yaxşı maaş üçün. Adamlar həqiqəti özlərinin həyatının amalına çevirməzlər.
Bunu eləyən adama görəndə deyərlər ki, bunun başı yerində deyil. Çünki onun norma saydığı bu uyğun gəlmir. Amma o müdriklərə görə bəşəriyyətin 90%-i normal yaşamır. Nietzsche mövzusunu bitirmək üçün bir Bitirək. sual da verim. Nəyə görə Nietzsche fəlsəfəsi faşizmin əsasında oldu? Daha doğrusu faşizmin tərkib hissəsi oldu və nəyə görə faşizmin istifadə elədiyi bir bəstəkar da vardı, Wagner. Wagner, ben onu çox sevirdi Wagner. Ha. Seviləsi bəstəkardır da, niyə o Pis bəstəkar deyil, faşizm möhtəşəm. aləti oldu? Faşizmin özü necə yarandı da baxmaq lazımdır. İndi mən bunun mütəxəssisi deyiləm, mənim sevdiyim mövzu da deyil. Amma indi biraz oradan-buradan zikirləmişəm zaman-zaman. Bilirsiniz, Avropa dindən çıxmağa başladı. İnkvizisiyası, qaranlıq əsrlər yaratdılar. Gerçəkdən dinə ən çox zərər vuran dindarların özləridir. Həmişə. Dinin bəsitliyi qədər qaranlıq və qorxunc heç nə yoxdur. Başa düşürsünüz və bundan yoruldu qərb ruhu, başladı çıxış yolu axtarmağa. Çıxış yolunu elmdə tapdı. Asta-asta dinə üsyan elədilər. Dini bir şeylə əvəz eləməyə başladılar. Hətta dini çıxartdılar, sonra universitetlərə fəlsəfəni qoydular. İndi fəlsəfəni də çıxarırlar. Lazım deyil düşünmək. İşte zombi kimi. Və o periodda bir dalğa gəldi də bu şeyə. Bu şeydə Nietzsche'də Antixristianin adlı bir əsər yazdı. Antixrist əsəri yazdı və o xristianlığa qarşı olan içəridə yığılmış ki, bizi geri salan budur. Və onlar bundan imtina eləyəndə Nietzsche bu imtinanın dalğasından siz dediyiniz o istifadə edir. Bizdə də məsəl üçün orta əsrlərdə olmuşdu, intibah dövrümüz məsəl üçün olmuşdu bizim şərqdə. Amma ondan sonra texnologiyalar inkişaf eləyəndə şərq ortada olmadı, qərb oldu ortada. Başa düşürsünüz, İşi qərb gördü. Anlayıram Ülbira xanım. Siz də müasir insanlar kimi texnologiyaya aşiqsiniz. Aşiqəm. Şərq kamil insan adlı bir hədəf qoymuşdu ki, xoşbaxtlığın canı üzr istəyirəm. O da Nietzsche, kamil insan. O onunki başqa şey. O götürdü. şərqli deyil. Şərqdən götürmüşdü. Adı var orada, özü yoxdur. Hədəfi kamil insan eləmişdi. Qərb isə bu ideyadan imtina elədi. Dedi ki, kamil texnika adlı bir şey olacaq. Hədəfimiz olacaq. Siz təsəvvür edin, 17-ci, 18-ci əsrlərdə adamlar evlərində xüsusi otaq tuturdular. Orada texniki mexanizmləri göstərir. Knyazlar gətirirdi, deyirdi, bax, buxar maşını. Bax, məsəl üçün, belə bir tokar. Və nəticədə onlar insanlığı gələcəyə apardı. O gələcək, o gələcək haqqında Rabindranath Tagore Nobel mükafatı almışlar. Mənim ən sevdiyim şairlərdəndir. Belə deyir. Deyir, ey sivilizasiya, götür bu dəmir dümürüvü apar. Qaytar bizə o çayın ətrafında oxuduğumuz mahnıları. Siz düşünürsünüz ki, insan xoşbaxt ola bilir insanla. Mağarada da xoşbaxt ola bilər. Amma o ev çılçıraqla yansa, o robotlar o evi süpürsə belə, orada iki bir-birini sevən adam yoxdursa, orada xoşbaxtlıq yoxdur. Bir-birini istisna edən şeylər deyil. Səadət. Robot süpürsünün, iki insanda bir-birini sevsin. Amma olsun, inkar o dizayndır. Biz mağarada da bu verilişi çəkə bilərdik, belə dizaynda da çəkə bilərdik. Bu kontentin qiyməti bizim ünsiyyətimizdədir. İnsani məzmundadır, insanın xoşbaxtlığı. Qərb isə hədəfi yayındırıb. Deyib ki, mən sənə mükəmməl alətlər verəcəm. Oxumusunuz Anderson. Bu mükəmməl alətlərin verilməsi o demək deyil ki, sən kamil olmaq istəməyəcəksən. Bir dəqiqə. Ol da. Oxumusunuz Andersonu. Onun bir nağılları var. O bir nağılı var. Şahzadə və donuz otaran. Orada bir donuz bir oğlan şahzadə gəlir bir padşahın qızını istəyir. O qız da texniki oyuncaqlara alüdədir. Bunun eşqini rədd edir. Ona qızıl gül gətirir. Bu deyir, sən adi qızıl gül gətirmisən təbii. Mən elə bildim almazdandır. Deyir, o təbiidir mənim eşqim kimi. Bu bunu qəbul eləməyincə gedir donuz otaran paltarı geyinir və gətirir buna cürbəcür texniki oyuncaqlar verir. İndiki smartfonlar kimi. Məsələn, filan yerdə, filan kəsin evində nə xörək pişir, onun qoxusu gəlir orada. Belə bir nağıldır. Çox hikmətli nağıldır. Və o qız o əşyanı almaq üçün əvvəlcə 20 öpüş, sonra 100 öpüş verməyə hazır olur. Faktiki olaraq sondan sonra padşah gəlir, görür bunları, ikisini də qovur. Qovandan sonra qız deyir ki, sən şahzadə imişsən, indi al məni.
O da deyir ki, mən bu əşyadan ötürü donuz otaranla öpüşən qızı almaram. Müasir sivilizasiya bu əşyalara o qədər aludə olub ki, bu texniki əşya. Bunu Anderson o vaxt görürdü. Bu çox yanlış bir yol, hədəfi itiribdir. Hədəf insandır. Siz düşünürsünüz ki, bu robot süpürgələr olmayan 11-ci əsrdə insan xoşbaxt deyil. O demək deyil ki, biz... Elə xoşbaxt olub ki o. O vaxt da xoşbəxt olub, indi də xoşbəxtdir. Deyirdi ki... Xoşbəxt də var, bədbəxt də var. Ömər Xəyyam deyirdi ki, mən elə kef çəkərəm ki, padşahlar mənə həsəd aparar. Ömər Xəyyam o işi bilirdi. Bəli. Yaxşı bilirdi o işi. Çox dərin adam oldu. Xoşbaxtlıq dərinliklə gəlir. Sən dayaz bir insan olsan, texniki alətlərlə əhatə olunsan belə, xoşbaxtlıq yox. Siz özünüz smartfon istifadə edirsiniz? İstifadə edirəm. Şəkil çəkirsiniz? Video çəkirəm. Robot süpürgəniz varmı? Ona bənzəri var, hər var. Hə. Televizor var. Müasirliyin bütün üstün texnologiyalarına yararlanırsınız. Bəli. Bu sizi bədbəxt eləyir? Yox, məni bədbəxt eləmir. Amma mənim xoşbaxtlığımın açarı bu. Mane olmur. Mən hər şeydən istifadə edirəm. Onsuz da qərb demir ki, bu xoşbəxtlikdir. Deyil. Deyir ki, sən həyatı asanlaşdırıram. Onun hədəfi budur. Bəs kamil insan haqqında axtarış yoxdur. Siz ki axtarırsınız? Mən axtarıram, mən şərqliyəm. Sizin kimi də 5 nəfər bəsdir. Var, bəsimizdir yəni. Olsun. Mən də demirəm ki, biz öz işimizi görürük. Sağ ol olsa da olmasın. İndi insanlıq daha çox qaça-qaçdadır, yoxsa anlamaqdadır? Həmişə qaça-qaçdadır, həmişə. Bu insanlığın çoxluğunun xüsusiyyətidir. Tüynəmək, ora-bura dürtmək özünü, aman gec qaldım, karyerada gecikdim falan. Çox az nəcib qəlblər həqiqət axtarırlar. Əksəriyyət panika içərisindədir və nevrotik bir fəaliyyət içərisindədir. Ona heç nə qazandırmayan bir nevrotik fəaliyyət içərisindədir. Bir balaca məişətə enək. Enək, çox gözəl. Sokrat. Deyilənə görə onun adından deyilir bu. Soruşurlar ki, bəs evlənimmi, evlənməyimmi? Deyir ki, istənilən halda evlən, arvadın yaxşı olsa xoşbəxt olacaqsan, pis olsa filosof olacaqsan. İroniya. Və deyirlər çox dırdırlı arvadı varmış. Ksantipa. O Ksantipanın dırdırından canını qurtarmaq üçün o deyinirdi, burada susurdu və daha çox fəlsəfənin dərinliklərinə gedirdi. Fəlsəfə tarixinə düşmüş yeganə qadındır. Dırdırına görə düşmüş. Hərdən məndən soruşurlar ki, heç bir filosof qadın olmayıb. Deyirəm, fəlsəfə tarixinə qadın düşüb, amma o filosof deyil. Sokratın başının ətini yediyi üçün düşüb. Məncə o Sokrat da biraz elə xoşbəxtdir. Deyəsən onda mazoxistlik var idi biraz. Hər halda. Çünki insan dözməzdi onun üçün. Xüsusən də o dövrlərdə ayrılmaq asan bir şeydir. O həqiqi filosof idi və o Ksantipadan da öyrənirdi. Deyir, mən Ksantipadan öyrəndim ki, bütün situasiyalarda, mürəkkəb situasiyalarda susmaq daha yaxşıdır. Çünki danışdıqca arvad daha 15 dəqiqə sonra danışacaqdı. Bilirsiniz, brahmanlar, bir də kşatrilər var da, hindlərdə, iki nəcib kasta. Biri döyüşçülərdir, kşatrilər, brahmanlar müdriklərdir. Müdriklərin böyüklüyünü görmək çox çətindir. Cəngavərlərin kişiliyini görmək asandır. Amma bu müdriklərin... Çünki o hərəkətdir. Jestdir, zahiri xarizmadır. Hərəkəti görmək daha asandır. Həqiqətin xarizmasını görmək daha çətindir. Amma Sokrat daha böyük adam idi, şübhəsiz. Böyük bir ruhani səviyyə tam yox idi. Amma qapdıqları var idi onun. Onu yaşadan da oldu. Mən Sokratı nəyə görə yada saldım? Evliliyi qoruyub saxlamaq üçün müəyyən mənada filosof olmaq lazımdır. Hə, mütləq. Evliliyi qoruyub saxlamaq üçün orada kişi həmişə biraz terapevt olmalıdır. Vaxtaşırı ən azı nağıllar danışmağı bacarmalıdır, qadını sakitləşdirməlidir. Siz elə bilirsiniz, siz nağıl danışanda biz sizə inanırıq? Siz, yox, mənim yoldaşım inansa bəsdir. İnanır? Təbii. Əminsiniz? Hə. Bəlkə özünü inanmış göstərir. Onu mən bilirəm, o bilir də. Mənə elə gəlir, qadınlar kişiləri nəyə istəsə inandıra bilir.
Hər cür qadın var, hər cür kişi Mənə də elə var. gəlir ki, qadınlar kişini ən güclü olduğunu inandıra bilər, ən ağıllı olduğu, ən yaraşıqlı. O ən müdrik qadınlardır. Hə. Bu müdriklik. O ən müdrik qadınlardır. Amma sizə bir şey deyim. Biz elə bil təbiətən müdrikik. Siz yol gedirsiniz müdrik olmaq üçün. Biz elə doğulandan varıq. Razıyam. Qadınların fəlsəfəyə girməməsinin şeyi budur. Qadınların proşivkası iPhone proşivkası kimidir. Çox möhkəmdir, virus qapmır, proqramları bütövdür. Çox yönlüdür. Kişilər isə həqiqət axtarmalıdırlar. Androidlər onlar. Onlar daha tez virus qapa bilirlər, amma onlar da yaddaşla nəsə yazırsan, bilmirsən hardadır, hə? Axtarış. Özü də axtarır ki, qoy görüm hara qoymuşam. Axtarış üçün çox uyğun bir varlıqdır kişi, həqiqət axtarmaq üçün. Və sizə bileyim, o ailə xoşbaxt olur ki, o evdə küncün başında həqiqət var. Və o evdə ər də, arvad da Allaha sarı yol alıb gedirlər. Başqa bir xoşbaxtlığın mövcudluğunu bilmirəm. Tolstoyun İnsan Xoşbaxtlığı adlı bir əsər var. Orada da bundan danışır. Hər halda Tolstoyu tanımırsınız ki. Həmin o məşhur deyim ki, bütün ailələr eyni dərəcədə xoşbəxtdir, amma çox o Anna Kareninadan başlanır. Çox fərqli formalarda. O Anna Kareninanın əvvəlində gedir o şey. Mən 10 il Tolstoy oxudum. Ondan öyrəndim. Heç qopa bilmirdim. O qədər müdrik bir qəlbdir ki. Hər hansı bir özünü müdrik sayan, ki Tolstoy özünü müdrik sayırdı. Filosof sayırdı. Filosoflar da hesab edirlər ki, dünyanı kimlərsə nəyəsə öyrədə bilərlər. Amma sonra onların öz həyatlarına baxsan, görürsən ki, belədir. Yəni təlqin elədiyi heç nəyi uygulamayıb. Nə məsələn? Məsəl üçün arvadı Safiyaya verdiyi əzablar nə idi? Ona məktubları oxutmağa, hər nəsə də dəhşətli şeylər var. Mən sizə deyim, o dəhşət. Mən sual hara gətirirəm, Müşfiq müəllim. Həqiqətə tam olaraq arxayınsansa, həqiqət sözünü çıxardıq, ideyava tam olaraq arxayınsansa, meyitlərin üzərində bayrağını qaldırmağa ixtiyarın var. Meyitlərin üzərində? Meyitlərin üzərində. Yəni sənin yolunda meyitlər olacaq. Sənin bu ideyandan doğan meyitlər, qurban meyitləri. Və sən onları ayaqlaya keçib bayrağı qaldırmağa hazır olmalısan. Yenə Nietzsche'yə keçdiniz. Nietzsche. Keçdiniz Nietzsche'yə. Razısınız bundan, yoxsa yox? Prinsipcə, həqiqətə bir can yox, min can qurban. Həqiqəti dərk. Burada ideyadır. İdeya. İdeya həqiqətdən də orada. İdeya həqiqətin İnandığın həqiqətdir. Bir amal şəklini almış formasıdır. Hər şeyin başı hər halda həqiqətdir. Yəni, Konfutsi öyrədirdi tələbələrini ki, siz dövlət qulluğuna hazırlayırdı uşaqları da. Deyirdi, mən sizi hazırlamıram ki, siz yaxşı məmur olub cibinizi doldurasınız. Mən sizi hazırlayıram ki, siz öz işinizdə ibadət eləyirmiş kimi ədaləti tətbiq eləyəsiniz, gözəllik və mərhəmət qanunlarını tətbiq eləyəsiniz. Bu, sizin göyə olan ibadətinizdir. Siz ancaq burada xoşbaxtlıq tapa bilərsiniz və bu yolda ölsəz belə, bu sizin üçün səadətdir. Dünyada saxta pullar, bilirsiniz nə vaxt yarandı? O vaxt ki, həqiqi pul yarandı. Həqiqi dəyər yaranan kimi yer üzündə şeytan onun saxta versiyalarını yaradır. Bu, yer üzünün qanunudur. Şeytan da insandır. Hə də o da insandır. Yəni, bu bir davranış formasıdır. Məsələn, bir dənə yaxşı bir çanta çıxsın, qadınlar sevdiyi bir çanta üsulu, çox bahalı. Mütləq Çinlilər onun saxtasını buraxıb o bazardan qidalanacaqlar. Allah onlardan razı olsun. Çünki belə bir tələbat yaranır. Və bu müdriklük dəliliyə oxşuyur. Amma dəliliyin meyvəsi yoxdur. Müdriklüyün meyvəsi var. Dünyada həmişə əks qütblər biraz oxşuyur bir-birinə. O, iti göz istəyir ki, bunlar arasındakı fərqi görsün. O fərqi görə bilməyən adam Allaha lazımdır. Müşfiq müəllim, demək mütləq həqiqət ölümdür. Niyə məntiqə gəldiniz ki? Mütləq həqiqət həyat bəxş eləyən şey. Çünki amma ölümü belə aşacaq həyat. Ən düzgün ölçü vahididir o. Necə? Ölüm
Ölüm baş verəndən sonra bilirsən ki, kim qaldı, kim getdi. Nə qaldı, nə öldü. Hə, ölüm Bu incə yaxşı bir sənətə də, meyardır. Ölüm bu incə yaxşı bir sənətə də aiddir, bu Bəli, insana bəli. da aiddir, ideyaya da aiddir. Razıyam. Qəşəng. Ölüm məhz elə bir meyardır ki, onun fonunda görə bilirsən əsl dəyərləri. Ölümü aşa biləcək bircə şey insanilikdir. Katalizatordur demək. Xeyirdir. Bir dənə xeyir ölümün fonunda solmur. Qalan dünyada nəyə nail olsan, NASA-da belə karyeraya nail olsan, Nobellər alsan, Oskarlar alsan, ölümün yanında solğun görünəcək. Bir yetimin göz yaşını silmək isə solğun görünməyəcək ölümün yanında. Belədir. İnsanilik, mərhəmət, ədalət ölümdən güclüdür. Müdriklər bunu fiziki olaraq hiss edirlər və onlara böyük bir səbat gətirir onların psixikasına. Bilirlər nə üçün yaşayırlar. Bir deyimdə var, bir insanın ölümü faciədir. Bəli. Çoxsun ki, statistika. Minlərin ölümü statistikadır. Razısınız? Bu bir fikirdir də, ironik bir fikirdir. İronikdir. Əslində İronikdir yoxsa bu həqiqətdir? ironik, Acı həqiqətdir, acı reallıqdır. ironikdir. Əslində bir körpənin göz yaşından belə ürəyimiz parçalanmalıydı. Amma bu körpələrin özümüzü- sayı artdıqca Biz çoxluğa düşmüşük. Çoxluğa düşəndə bizim hissiyatımız qavramır. Məsələn, çox uzun bir tamaşa olanda, məsələn, mən də çalışıram ki, podkast həmişə vaxtında qurtarım. Çox uzun olanda izləyicinin diqqəti yorulur. O artıq orada dür də səpələsən axırda, o onu qavramaq iqtidarında deyil. Bir insan, məsələn, Harari kitabında yazırdı Homo sapiensdə. Bir insan nə qədər adam tanıya bilər? Maksimum 50 nəfər. 10-12-15 nəfərlik qəbilələrdə yaşayıb, bitləniblər bir yerdə, bir-birinin həyatını biliblər. İndi biz o icma şeyindən çıxdıq, gəlirik, giririk metroya, 100 minlərin içindən keçirik belə və biz insanlara sayğımızı itiririk. Çünki qavrayışın imkanında deyil bu qədər adama reaksiya versin. Biz otururuq, televizora baxırıq, ay orada insanlar öldü, burada isə biz artıq hissiyatımız ölmüş bir Statistika adam. kimi Bu qəbul artıq edirik. statistika qavrayır. Özümüzü soxmamalıydıq bu dünyaya. Biz dizayn elədik bu dünyanı öz ağlımızdan. müasir insan Elə bir dünya üzr istəyirəm sözümü qurtar. Aha. Elə bir dünya dizayn eləməliydik ki, bizim hissiyatımıza uyğun olsun. Bu sürət bizim qavrayışımıza uyğun deyil. Ona görə uduzuruq. Biraz yavaşıtmaq lazımdır ki, həyatın dadını düşelim. Elə sürətlə yeyirik ki, yediyimizin dadını verə bilmirik. yəni həyatımızda vaxtaşır pauzalar verməliyik. Mütləq. Məsəl üçün, Çox gözəl. sürətli hər irəliləyirik, sonra 3 Şərqin gün texnik- təbiətə gedək. Şərqin texnikası, məsələn, namazlar, ibadətlər, meditasiyalar günün içində qoyduğun pauza adacıqlarıdır ki, bitiyam. Neymişsən? Bitiyam. Biz ekoloji olaraq qeyri-sağlam bir insani həyat tərzi sürürük indi. Ona görə qavraya bilmirik. Ona görə statistika olub. Biz narahat olmalıyıq ki, biz niyə düşdük bu günə? Doğrudan müasir insanın duyğuları korşalır. Təbii. Çünki o anormal bir həyatda yaşayır. Mən ona görə çalışıram ki, bu həyatda yaşamayım. Mən tanıyanlar deyirsən, biraz orta əsrlərin həyatı ilə yaşayırsan. Mən öz həyatımı yaşayıram. O həyat insan qavrayışına məni xoşbaxt eləməyə uyğun olsun. Mən niyə məsəl üçün əyləci basa bilməyəcəyim qədər sürət yığım ki? Elə sürətlə gedərəm ki, istənilən vaxt əyləcimi də basa bilim. Mənim əlimdədir, mən həyatımın sahibiyəm. Nəzarətdə saxlamaq Bəli, istəyirsiniz. bəli. Mən məsəl üçün insani ünsiyyətlərə xoşuma gəlir ki, bizim evə adamlar gəlsin, getsin, qohumlar, uşaqlarım gəlsin, getsin. Yəni o virtual ünsiyyət onun əvəzi deyil. Elə insanlar var ki, nə cəmiyyətə, nə vətənə, nə anıya, nə atıya, nə bacıya, nə qardaşa, nə ailəyə, nə uşağa, nə qonşuya heç kimə xeyir vermir. Bu insanlara sadəcə olaraq oksigen oğrusu deyə bilərik. Yox. Onlar missiyası xeyir nədir bu verirlər. həyatda? Onların çox böyük missiyası var. Onlara baxanda özünü düzəldə bilərsən. Güzgüyə baxan kimi baxa bilərsən onlara. Dünyada hər səviyyədə adam olmalıdır. Bizim maarifçilərdən sosial şəbəkələrdə mən tez-tez buna bənzər bu
tonallıqda statuslar görürəm. Bu niyə yaşayır? Bunlar heç evlənməməlidirlər. Bunlar heç nəsil artırmalı deyirlər. Sən mi bunu həll edəcəksən? Eyni düşüncələrə Hitler də gəlmişdi. Məsələ nədən ibarətdir? Sən müəyyən eləmirsən bunu və yer üzündə heyvanları fikir verirsiniz. Qarışqalar belə, sərçələr belə. Bir dəfə Çində düşündülər ki, bu sərçələr lazım deyil. Bunlar taxılı yeyirlər. O dünya tarixinin ən gülməli bir o çox maraqlı layihəsidir. Bir ayədir. Onu düşünməmiz də lazımdır ki, bax bir dənə bu sərçə gedəndən sonra daha böyük fəlakətlər gəldi. Onu qısa danışaq bilməyənlər üçün. Danışaq. Komünist Partiyası qərara gəldi ki, sərçələri öldürmək lazım. Bunlar taxılı yeyirlər və hər sərçə tutub gətirənə ödül verirdilər. Mao Zedong dövründə. Mao Zedong dövründə və cəmaət başladı maşın, kamaz elə bir ki, yığırdılar o sərçələri, təhvil verirdilər dövlətə. Sərçələr yox oldu, getdi, çəyirtkələr bastı tarlaları. İndi məcbursan çəyirtkəni yemək üçün yenidən sərçə istehsal edəsən. Və sərçələri sonradan Fransadan valyuta ilə aldılar, dollarla aldılar. O yadımda deyil. Yəni hardan başlamışlar, orada qayıtdılar. Məsələn, bax, Şəhriyar, Məmməd Hüseyn Şəhriyar yazır, qurtları tut boğla bir şey Heydər Babaya salamda. Tamam, biz məsələn Kanadada eləyiblər, bir yerdə qurtların hamısını öldürüblər ki, məsələn, bizonlar inkişaf eləsin. Orada xəstəlik düşübdür. 20-30 ildən sonra ot örtüyü belə yoxa çıxıbdır. Sən demə, qurtlar bütün bunların hamısına canavarlar təsir eləyirmiş. Ona görə Allahın yaratdığı düzən kamildir. Orada hər kəs, hər ruh öz işi ilə məşğuldur. Allaha sarı, həqiqətə sarı yol axtarır. Hər öz üslubunda. Və ən müxtəlif səviyyədə şuur sahibləri var. Onların hamısı olmalıdır. Heyvanlar da olmalıdır. Həşəratlar da olmalıdır. Ona görə də bizə elə gəlsə də ki, bu insanın heç kimə xeyri yoxdur. Bəli, onun çox böyük xeyri var. Onlar ailəyə dönüşürlər öz ailəsi üçün. Allah onları spesial kastinq eləyir, bunları bu ailəyə toplayır. Bunlar və hər ailədə bir dramalar yaşanır. Rejissurası çox mükəmməl qoyulubdur. Bütün növ personajlar hamısı lazımdır.